Çox yerə o tərəfdən başlamayacağım. Yadıma gəlir ki, biz orta məktəbdə ədəbiyyat oxuyurduq, Füzulinin Leylin Məcnun. Və deyirdim ki, bu Məcnun adının dalınca Dərbədiyar olub, kızın dalınca Leyli. Gelib axtara tapırlar, padişah da bunu çağırır, deyirlər, evin yıxılsın. Sən bundan ötəri dəli olmuşsan, düşmüşsən. Ora qayıdır, deyir ki, sən onun gözünə yox, deyir, mənim gözümdən baxdı, onun gözü nə olub ki, deyir, bağışla mən. Mən nədən misal gətirmək istəyirəm? Var ümumi işlək sahə, ümumi işlək sahə, bax budur, bu sənin ola bilməz, bu rəhbərliyim ola bilməz, bu mənim də deyil, amma bu oturduğum stol bu dəqiqə mənimdir, düzdür ya yox. Bax bu da o, Fəxriyyə xanım da öz stolunda oturub, heç kim onu durğuza bilməz, söhbət nədən gedir? Birinci yer o deməkdir, bu işlək söhbəti mən yəbə demədim, ümumi işlək söhbətini demədim. Yəni, mənim gözümdə də o birinci xanım gözəl olmalıdır, sənin gözümdə də onun gözümdə də. Amma mənim gözümdə yoxdur o birinci, niyə? Söhbət mentalitetdən getmir. Nə var, nə yox, nə tərdir, filan şey. Prizma var da, yəni ki, mənim baxışım var, xanımın baxışı var, bəyin baxışı var və s. Bunlar ortalıqda olanda, məsəl üçün, mənim heç bir şübhəm yoxdur, nə xanıma, nə bəyə, nə o birisində, şübhəm yoxdur. Peşəkarlığına. Bəli, amma indi şübhələndirəm ki, məhz niyə o, niyə? Hə, mən sizin öz tərəfimdən cavabınızı deyim, mən bayaq yenə də vurguladım. Mən, yəni, səs verdiyim insan, yox, oğlanı mən səs vermişdim. Amma mən qızlardan başqa bir qıza səs vermişdim, indi mən bunu etiraf edirəm, o qız seçilmədi. Amma tək Fəxriyyə xanım, mən... Rüstəm, biz orada üçümüz deyildik ki, 20, neçə nəfər idi orada? 20 nəfər insan əyləşib. Və onların... Ayət hikməsi, yaxşı üzrəm mən. 20 nəfər güya ki, bağışda Respublikanı təmsil edir. Yox. Baxı, bu dəqiqə 9-10 milyondur. Onun deyək ki, bax, 1 milyon baxır, elədirmi? 20 nəfər 1 milyon ola bilməz ki, çıxarsın bunun qabağına, bax, o qızı, birinci yerə çıxdır, ayaqa qızım, zəhmət olmadı. Çıxsın, indi bax, telefonda bir sifarişi deyir ki, bəli, siz gözəl sahibisi bunu yox. Əgər bunu gözəl sahibisi var, mən buradan bağışla mənim. Heç saat başım üstə gələcəm, daha ayağım üstə yox. Aydın, indi bu sizin şey, sübək. Mən çox üzr istəyirəm, mən bir söz deyim. Məncə birincilərimizi yerlərinə alaq, uşaqlar zəhmət olmasa əyləşin. Məllim, qərəzli çıxış etmək lazım deyil. Siz öz sahənizin, öz işinizin profesionalısınız, bu dərəcədə, onlar, mən fikrimi ifadə edirəm, siz maşallah danışırsınız, böyle çox da qəşək cümlələr qurursunuz arda-arda, statları gətirirsiniz, süper, mənim bir şübhəm yoxdur. Nəinki siz, heç bir kəs cümləsinin sonunda mənə qalib deyə bilməz ki, öncə bunları mən peşəkar görürdüm, sonra seçimdən sonra mən artıq bunların peşəkarlığına şübhələ yanaşıram. Siz mənim işimə birbaşa olaraq hörmətsiz bu cümlə ilə yanaşa bilməlisiniz. Mən bunu tərəzli, yəni bu qərəzli çıxış və də gənclərə dəstək... İcazə verin, icazə verin. Tək yazırdınız, bütün zəncilərlə yazdınız. İcazə verin, icazə verin. Mən sizin sözünüzü kəsmişdim, xeyir. İcazə verin, mən danışım. Layihənin rəhbəri mənəm. Sizin birbaşa suallarınızdan cavabkar da mənəm. Olur ki, siz sualınızı mənə ünvanlarsınız, mənə cavab verim. Birincisi, gənclərə bu dərəcə agresiv şəkildə çıxış eləmək mən sizin nə özünüzə, nə yaşınıza, nə çıxışınıza, mövqinizə, heç nəyinizə yaraşdırmıram. Zövqünüzə uyğun olmaya bilər. Yarışmada var idiniz? Xeyr. Yarışmanın iştirak seçiminin qaydalarından məlumatlısınız? Xeyr. Sizin gözünüzə görə kimsə uyğun gələr, məlim qurban olun, bir də bu sözünü deyim də. Siz məntiq biz riyazət həll eləmirik. Elxan bəy, çox üzr istəyirəm, Rəqsanə xanım telefon xəttindədir. Salam Rəqsanə xanım, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Burada çox böyük, belə qızğın polemika gedir, bu birinci, ikinci. Mən gördüm və Fəxriyyə xanım, canım mən salamlayıram. Orada əyləşən hər bir kəs salamlayıram. Anar bəyin də fikirlərinə hürmətlə yanaşıram. Bəli. Amma bir söz demək istəyirəm. Bu günlərim cavanlara bizim hər birimiz dəstək olmalıyıq. Və nə gözəl ki, Azərbaycan torpağında, bizim ölkəmizdə bu yarışmalar keçirilir, cavanlara dəstək olunur və bu günlərin hər şey o qədər inkişaf edir ki, biz bundan fəxr eləməliyik. Bugün cavan bir oğlan bu yarışmanın altına girib, bu öhdəliyi üstünü götürübsə, onun işini bu qədər bir ucuzlaşdıraq. Gəlin, hər birimiz, bu günlərin sizin tənin verilişin maşallah, baxımlıdır. Hər kəs ona baxır, hər kəs izləyir. Amma dünyada 5 modul yarışması artıq bütün hər bir yerdə var. Qoy Azərbaycanda davam eləsin, qoy cavanlarımızı niyə bu qədər üstünə gedirik? Onlar gəncdirlər, onlar bu günlərim hələ yeni addımlayırlar, bu qədər agresiya ilə onlarla danışmaq olmaz.
Ona görə mən bu günlərim orada zəng vurmuşam. Farida mənim ən yaxın adamımdır, mənim dostumdur. Onu çox istəyirəm. Orada əyləşən hər bir mənim Azərbaycanımın evladıdır. Hamısını çox istəyirəm. Hamısına uğurlar arzulayıram. Qalibləri təbrik eləyirəm. Sən də çox sağ ol ki, mənim əzizim, mənim canım gözüm. Bu günlərin bu cavanlara dəstək olmasan, verilişi dəvət eləmişsiniz. Naburad onlara bu günlərin dəstək olun. Onlara bu gün qol qanad verin ki, qoy daha da üzərlərində işləsinlər. Amma durub onlarla yaraşdırmadım, falan şey oldu. Onlar eləmək olmaz. Bu günlərim onlar hələ uşaqlar. Onlar elə yaşları, başları, həyat təcrübələri o qədər deyil ki, durub onların üstə o qədər agresiyayla gedib onlarla dava eləyək efirdə. Niyə biz ancaq dalaşmalıyız ki? Olmaz, dalaşmayaq. Gəlin mehribanlıq, mehriban olmaq lazımdır. Cavandılar, hamımız onların ətrafında olmalıyıq. Ki o yerdən qalxan bütün cavanlarımız da görsünlər ki, həqiqətən də böyüklər, bizim ağlımız var, yaşımız var, həyat təcrübəmiz var. Bu insanlar hamı onlara dəstək olur. Bu qədər. Səni də ötürəm, İlgiz. Allah qoysa bu həftədə səninlə verilik çəkirik bizdə evdə. Maç eləyirəm sənin. Çox sağ olun. Çox təşəkkürlər. Maç eləyirəm. Mən də canım mənim. Çox sağ olun fikirlərinizə görə. Buyurun. Bir dənə çıxış demək istəyirəm. Ötən il biz bura gəlmişdik müəllim. Siz burada yox idiniz. Məlumatlı da deyildiniz yüksək ehtimal. Bizim ötən ilki qalibimizlə bağlı biz çox böyük bir rezonansla qarşılaşmışdıq. Yəni Azərbaycanda bəlkə bir yarışma tarixində belə bir şey olmamışdı. Gəldilər, qınadılar, qınadılar, qınadılar. Amma o xanım getdi, Best Model of the World-da dünya yarışması. 60 ölkə arasında 4-cü yerə çıxdı. Səhnə ışıltı sevir. Siz müğənniləri gətirsiniz. Bu gün Nərmin Kərimbayeva burdadır. Tərzindən, səsindən, rəqsindən. Onun öz düzlü dəsti xətti var. Mən də durub belə deyim də, yalnız mikrofon ətrafında düz durub oxusaydım, hansı ki bir dinamik mahnını, rəqs qatmasaydım, rəng qatmasaydım, sizə bir tamaşaçı olaraq bunun hər hansı bir geri dönüşü olardı? Əlbəttə ki, yox. Siz həmin vaxtı çıxışdan bilmirdiniz. Mən sizə sadəcə bir şey deyim ki, ötən dəfə də danışmamışam, hər dəfə eyni sözün sözünün üstünə gəlir. Seçimlər yalnız münsiflər heyətinin üstündə qurulmur. Bu qədər net. Bilirsiniz niyə? Çünki kimsə kimsə tərəfdaşı ola bilər, kimsə kimsə dostu ola bilər. Mən yarışmanı, Elgiz çox sağ ol, mən başdan danışmaq istəyirdim. Sadəcə olaraq Anar müəllim sağ olsun, çox belə deyir, çox aqressiv girdi, biraz fikirlərimi tam toparlaya bilmədim. ARB kanalının rəhbərliyinə çox dərin minnətdarlığımı bildirirəm. Hər zaman bizim işimizi dəyərləndiriblər, işıqlandırıblar, layihəmizə də gəlmiş Elgisənə özünü xüsusilə. Bizdə format belədir ki, münsiflər heyəti, biz bu dəfə 20 münsif heyəti vardı. Mən təşkilatçılığım bu qədər əzab çəkirəm, əziyyət çəkirəm, gecəmi gündüzümə qatıram. Gəldiniz, özünüz gördünüz. Sadəcə mövzu budur ki, bu iştirakçılar auditoriyadan da səslər yığırlar. Bu iştirakçılar idarə heyətindən də səslər yığırlar və bu iştirakçılar münsiflərdən də səslər yığırlar. Əgər ki, seçim şansını biz yalnız münsiflərə vermiş olsaydıq, əmin olun ki, ekspert olaraq aralarında çox kifayət qədər çox, buyurun Fəxri xanım burada da əyləşib, nə qədər insanları dəvət edərdilər, deyərdilər ki, qurban olum, kimi bəyənmişdiniz? Mənim səs hüququm var, onda səs hüququ var, oradakı tamaşaçılar var idi, böyük şirkətlər var idi, şirkətlərin özlərinin də özlərini sima seçmək kimi bir hüquq vermişdik. Və də əmin olun ki, siz hal-hazırda duyur, belə deyim, dəstək əvəzinə və yaxud da ki, yenə deyirəm, zövqünüz fərqli ola bilər. Siz sadəcə yumuşaq şəkildə deyə bilərsiniz ki, mənə görə, məsələn, ikinci yerə çıxan xanım birinci ola bilərdi və ya yer dəyişərdi və s. Bu sizin zövqünüzdür, mən bunu çox xoş qarşılayardım. Yox, mənim yerimdə danışmıyor. Yox, yox, yerimdə danışmıram ki. Mən çox cavab hazırlıyorum, mən yaratım. Təzaddan söhbət gedirdi. Belə bir qədim deyim var, qalibləri mühakimə etmirlər, qaliblərimiz seçilibdir və düşünürəm ki, bizim həm birinci xanım iştirakçımız, həm bəy iştirakçımız ümumiyyətcə düşünürəm ki, gələcəkdə dünya podiumlarını fəth eləyəcək, amma xanım iştirakçımız, məsəl üçün, bir çox geyim mağazalarından təklif ala bilər. Ona görə ki, onun elə bir ki, geyim təqdimatı, geyimi necə təqdim eləyə bilir, hal-hazırda çox trenddədir. Yəni, geyimi indi bax, belə, əhval-ruhiyyə ilə, biraz belə ritmlə, rəqslə, geyimi indi belə təqdim edirlər. Çox belə enerjili xanım. Mən üzrəm, dəfələrlə üzrəm. Yox, bir sual verəndə bunun cavabı var, ya bilirsən. Mən ona görə pis oluram ki, sual verir filan şey. Mən elə fikirləşirlər ki, bu cəmaat ki, mən güya o, onu düşməyəm, orada oturam birinci yerdə. İkinci yerdə dostam. Yaxşı, siz olsaydınız kimə səs verərdiniz bu qızların içində? Mən olsaydım, oğlanı qəşəng seçiblər, yüksək səviyyədə, çox əla, pis dövr. Qız. Olsaydım, mən yerə deyəm ki, oradan hər hansını seçiblər. Hansını? Yaxınlaşın, özü seçimizi eləyin, biz də bilək. Buyurun. Yaxınlaşın, yaxşı. Məncə elə bəllim bunu istəyirdi. Oğlanlar qəşəng seçim edib, çox təbrik edirəm. Ç
Çok güzeldi seçim. Ama bu kızı üçüncü yere verdim. Baba bu kızı. Birinci yere. Birinci yere. Birinci yere de üçüncü yere. Ama güzel diyen de valla. Bak bu da güzel. Bak bu. Ah giyimli kızı. Verdim. Gel zahmet olmasa demek siz bu kızda ses verirdiniz. Orada iştirak eləsəydiniz. Təbii. Bak bu iştirakçımız foto modeli seçilibdir. Mütləq gələnin bu kişinin müsvə heyətində eləsəyirsən. Mütləq. Foto modeli de məsəl üçün. Buyurun. Aydın xanım. Boy biraz uca olmaya da bilər. Ha, kızım biraz bak görürsünüz ki. Foto modeli seçilibdir. Bu foto modeli ola bilər. Sizin boyunuz ne kadardı? Hanımın sözü başka sözü. Buyurun Aydın xanım müəllim. Mən əslində burada moda peşəkarları oturub, onların yanında danışmaq biraz çətindir. Amma mən onun bir kulturoloji tərəfinə baxmaq istəyirəm, çünki kulturoloqam. Hər bir moda yarışması, anam müəllim və tamaşaçılar bilsin, bu bir biznes proyekti. Xahiş edin, mən üstündə qurmayı bağışlar. Yox, ümit edin. Anam müəllim, xahiş edin. Ayaqsan adını çəkmədim, nə həkim? Bu bir biznes modelidir. Bu subyektiv fikrim var, öz subyektiv fikrim. Bu mənim fikrimdir. Bunu mənim dedim, bir dəkə olamayın. Anam müəllim, başa düşdü.